Hazırda Ermənistan Sədərəkdə sərhədiyanı bölgədə araz dəyəndə 70 milyon dollarlıq iri metalurgiya zavodu inşa edir. Bunun Ağçevanda keçirilən Azərbaycan və Türkiyə prokurorluqlarının sərhədiyana əməkdaşlığı konfransında baş prokuror Kəmuran Əliyev deyib. O da qeyd edilib ki, iri metalurgiya zavodunun inşası və zəhərli maddələrin araz çəninə tökülməsi böyük cinayətdir. 1% ağır cinayətlərdə 1% artım müşahidə